Bugün mən fondumuzda olan 50-60-cı illərdə yazıb yaratmış yazıçılarımızdan İlyas Əfəndiyevin seçilmiş əsərləri təqdim etmək istəyirəm. İlyas Əfəndiyevin seçilmiş əsərlərində Söğütlü Arx, Geriyə Baxma Qoca, Körpüsalanlar romanıdır ki, Söğütlü Arx romanında Uzaqdağ kəndində yaşayan və mədəniyyəti yaymaqla məşğul olan gənc bir qızın həyatından və onun keçirdiyi işlərdən bəhs olunur. Geriyə Baxma Qoca romanında Gözəl Qarabağımızda yaşayan insanların həyatlarından, maddi və mənəvi dəyərlərimizdən, onların güngüzaranlarından və Qarabağda yaşayan məşhur insanlarından bəhs olunur. Mən bugün üzümü bütün oxucularımıza, xüsusilə gənc oxucularımıza tut deyirəm ki və tövsiyə edirəm ki, İlyas Əfəndiyevin seçilmiş əsərlərini alıb oxuyasınız və bu əsərlərdə yazılmış insanların həyatlarından yaxından tanış ola bilərsiniz.